Martın 4-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən apaqə verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmırsız keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-4, isti gündüz 8-13 istil olacaq. Atmosfer təzyiqi normadan yüksək 764 mm civə sütunu olacaq. Nisbi tübət gecə 70, 80, gündüz 50, 60 olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək. Lakin gündüz bəzi yerlərdə az yağıntılı olacağı. Yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var, gecə və səhər ara bir duman. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1, 6 istil, gündüz 9, 14 istil. Dağlarda gecə 2, 7 şaxta, gündüz 2 şaxtadan 3 dək istil olacaq. Gecə və səhər bəzi dağlıq ərazilərdə yolların buz bağlayacağı ehtimalı var.